Vətən uğrunda gedən döyüşlərdə, bu şərəfli yolda qazilərimiz də oldu, şəhidlərimiz də. Onlardan biri də öz dostunun şəhadətini gözləri ilə görmüş qazi Yasin Səməndarovdur. Qazimiz Səngərdə yaxınlığına düşən minatan nəticəsində bir ayağını itirib. Onunla birlikdə eyni postda olan 4 nəfərdən 3-ü qazi, 1 nəfər yaxın dostu isə şəhid oldu. Yasin bir ayağını itirmiş olsa da qazi adını daşıdığına görə qürur duyduğunu deyir və orada olan ruh yüksəkliyindən həvəslə danışır. Hətta ondan yaşca kiçik olan 18 yaşlı əskərlərin belə misilsiz şücaət göstərdiklərini də qeyd edir. Oğlunun uşaqlığından bəri hər zaman ağıllı və sevilən bir övlad olduğunu deyən atası da Yasinlə fəxr etdiyini böyük bir qürurla dilə gətirir. Şəməndarov Yasin Afiqoğlu 25 Mart 1999-cu ildə Tovuz rayonu Hacıçəlim kəndində anadan olmuşam. Biz Füzuli rayonu Şükürbəyli kəndindəydik. Xidməti yerimiz oraydı. İnsali hərbi hissələrinin birində xidmət edirdik. Bizə verilən məlumat o oldu ki, erməni təxribat diversiya qrupları hücuma keçiblər və biz onların qarşısını almaq üçün artıq 27 sentyabrdan döyüşlərə qatıldıq. Biz artıq 27-si səhər saat 9-10 radələrində bizi apardılar Aşağı Əbdürrəhmanlı kəndi istiqamətində və biz oradan artıq başladıq kənd istiqamətində döyüşlərə. Biz orada bir neçə saat mövqələrdə diyandıq və artıq gecə düşməyini gözləyirdik ki, qabağa gedək. Və gecə düşdükdən sonra biz artıq kənd istiqamətində irəlilədik və orada bir səngər var idi. Həmin səngərə daxil olduq və bir neçə gün həmin səngərdə vuruşduq. Biz quru qoşunlarıydı, yəni adi piyada döyüşçüləri idik. Texnika bizdən arxadaydı. Neçə nəfər idi? Həmin yerdə çox idik. Taburumuzun demək olar ki, ştat üzrə 100-ə yaxın heyətimiz var idi və həmin ərazidə vuruşurduq. Yaralananda isə yaxın ərazidə 5 nəfər idi. Oktyabr ayının 2-si səhər saatlarındaydı. Biz posta növbədə dayanmışdıq və növbədən çıxdıqdan sonra səhər saat 8 radələri olardı. 82 mm-lik mina atan mərmisi ilə səngərdə yaxınımıza düşdü və biz həmin ərazidə 5 nəfər idik. Yaxınlığımda olan bir nəfər həm yaxın dostum idi, əsgər yoldaşım idi. Əvvəldən bir yerdə xidmət edirdik. Həmin olan şəhid oldu, Nəcəfov Elmir Vidadi oldu, Gəncə şəhərindəyini. Və biz digər 4 nəfər isə yaralandıq. İçərisində isə ən ağır yaralı olaraq mən oldum. İlk olaraq sadəcə belə deyim, mərmi yaxınlığımıza düşəndə bədənimdə istilikdən başqa heç bir şey hiss eləmədim, ağrı falan hiss eləmirdim və biraz toz duman bürümüş deyə görmürdüm ayağımın qopub düşdüyünü və 1-2 dəqiqədən sonra baxdım ki, ayağım artıq qopub düşüb sol tərəfimə. Bir neçə dəqiqə durdum, dayandım, fikirləşəndən sonra artıq bizə ilk tibbi yardım üçün, yəni qan axımanı dayandırmaq üçün ləvazimat verdirdilər və ondan istifadə edərək ayağımı bağladım. Üzərimdə olan branjleti, kaskanı çıxardım və bir neçə dəqiqə gözlədim. Ondan sonra bir müddətdən artıq xidmət edən hərbi qulluqçumuz və bir əsgər yoldaşım məni həmin ərazidən təxliyə etdilər. Sadəcə bir şeydən qorxdum, əsir düşərəm deyə. Sadəcə ondan qorxurdum, başqa heç bir şeydən qorxmurdum. Və belə deyim, ağrı falan hiss eləmirdim, əminəm. Çünki sadəcə bədənimdə istəyir istəyirdim və ürək döyüntülərim hədsiz artmışdır, nəfəsim biraz problem yaşırdım, nəfəs almadım. Sonra isə aşağı məni kəndin içərisində təxliyə etdilər. Orada ilkin tibbi yardım göstərdilər və daha sonra Füzuliyə qospitalların birinə gətirdilər. Biz həmin o şəhid olan dostum, biz əvvəldən, yəni ilk hərbi xidmətə gedən gündən bir yerdə olmuşuq və sonradan elə oldu ki, bölgə əsasında da eyni yerə düşdük, eyni yerdə xidmət elədik. Çox yaxşı bir insan idi həqiqətən, 18 yaşı var idi və onun bir uşaqlıq videosu var məndə, hətta o uşaqlıqdan hiss olunur ki, vətənpərvər ruhda böyümüş bir igid idi. Hər kəsin xoş arzuları olduğu kimi onun da gözəl arzuları var idi və o da həqiqətən öz həyatını yaşamaq, davam eləmək istəyirdi.
qismət eləmiş, indi çox uca bir zirvədədir həqiqətən və elə bir şəxsiyyətlə bir yerdə xidmət elədiyim üçün mən də fəxr edirəm. Bizə həyəcan verildi döyüş haqqında. Valla o qədər yüksək ruh var idi ki, əskərlərdə. Hamı deyib gülürdü, deyib gülə-gülə. Yəni, belə deyim də, düşməni biz yox kimi bilirdik. Yəni, bizim qarşımızda onlar dayana bilməzlər. O cür fikirlə, o cür istəklə biz döyüşə qatıldıq və şükür olsun Allah'a ki, çox uğurla nəticələndi döyüşümüz. Bizdə elə idi ki, Füzuli istiqaməti bir qədər çətin mövqelərdən biri olub. Bizim orada bir su zavodu var idi, ora keçməli idik və ora bir qədər çox ağır atəşlərə tutulduğuna görə həmin mövqeyini biz tərk edib irəliyə bilmirdik, bir çətin idi və mən yaralandıqdan bir 3 gün sonra və mən həmin orada olan dostlarla əlaqə saxladım, əsgər yoldaşlarımla və onlar mənə dedilər ki, artıq həmin ərazini biz almışıq. Xəstəxanaya gələnə qədər hər şey yadımdaydı və artıq əməliyyata girdik. Əməliyyata girib çıxandan sonra baxdım ki, yəni onsuz da bilirdim də ayağım yoxdur və artıq sarğıda olanda bir qədər insana qəribə gəlir. Çünki bu yaşına qədər heç bir əksiyin olmadan yaşayırsan və istər-istəməz bir gün içərisində baxırsan ki, canımın bir parçası yoxdur. Əlbəttə ki, mən qaziliyimə fəxr edirəm, yəni bu adı qazandığım üçün. Amma nə qədər olmasa insan müəyyən anda bir qədər zəif cəhəti olur həmin sarıdan. Amma yenə də heyf istəmirəm, çünki bu vətən uğrunda olub və fəxr edirəm bu canımı bir parçası itirərək yüksək bir ad qazandığım üçün. Mənə Cənab Ali Baş Komandanın sərəncamı əsasında Füzulinin azad olunmasına görə medalı və Xocavəndin azad olunmasına görə medallarla təltif olunmuşam. Müharibədə Azərbaycan əsgəri bilirik, məsələn, yüksək əhvalı olur. Bəs ermənilər necə idi? Bax, ümumiyyəcə erməni xisləti necə idi? Azərbaycan əsgərinin qarşısında necə duruş gətirirdilər həmin anda? Yəni, belə deyim də, onlar... Mənim düşündüyüm o idi, bəlkə də mən dərk etdiyim o idi ki, onlar çox qorxurdular və bu qorxu nəticəsində onlar həddindən artıq atəş açırdılar. Bu mənə elə gəlir ki, onların qorxduğunun nəticəsi idi ki, onlar hər an Azərbaycanlılar hər an hücuma keçə bilərlər və hər an onları məhv edə bilərlər. Və həmin anda silahım yanımdaydı və sadəcə diqqətim silahımdaydı ki, əgər hər hansı bir qrup üzərimizə gəlsə, özüm-özümü vuracam, yəni düşündüyüm o idi. Çünki əsir düşməkdənsə mən ölümü daha üstün tuturam. Onların bizim əsirlərimizə necə əziyyət verdikləri mənə elə gəlir ki, illər ərzində göz qabağındadır və hər kəs bütün dünya da bunu bilir. Yəni o düşünürdüm ki, yəni o azlara tab gətirə bilmərəm və onunca ölümü daha üstün tuturdum. Məndə yaş 21 olduğu üçün məndən də gənc əsgərlər var idi, yəni yaş baxımından. Mən oradan elə 18 yaşda əsgərlər görürdüm ki, həqiqətən insan baxırdı, təəccüb edirdi ki, bu yaşda bu güc, bu qüvvət, bu qorxu hissi yox idi onlarda. Mən fikirləşirdim ki, bəlkə mən o yaşda olsaydım, onu edə bilməzdim, amma o uşaqlar onu edirlər 18 yaşda. Və mənə elə gəlir ki, bizdən sonraki gələn nəsil, yəni bu növbəti gənc nəsilimiz daha da vətənpərvər olmalıdır. Çünki bizlər bu torpaqları aldıq, geri qaytardıq və indən sonra onlara əmanət edirik bu torpaqları və onlar qorumalıdırlar. Çünki o torpaqlarda bizim qanımız var, şəhidlərimizin qanı var. Mənə elə gəlir ki, o torpağı qoruyub sahiblənmək hər bir gəncin, hər bir Azərbaycanlının borcudur. Mən Ali Vafiq, Səməndər oğlu Yasinin atasıyam. Bugünkü gündə oğluma fəxr edirəm, qürur duyuram ki, mənim bir oğlum var. Vətənə olan borcunu getdi, qeyrətlə, namusla yerinə yetirdi. Həmisinin qanını aldı demək olar ki, yerdə qalmadı qanı. Həmisi 92-93-cü illərdə, o da gənc əsgəri, Ukrayna əsgəri, Xətər bölgəsində şəhidli yüksək zirvəsində yüksəldi gəldi. Və Yasin də ki, bax, onun getdi qanını aldı gəldi. Çalışqan, oxuyan, müəllimlərin hürmətini qazanan və öyüdə də ki, hamımızın ən sevimli uşağımdır. Elə vətən bu müharibə başlayanda da
öz təsirini başa vurdu. Getdi hər bir hissədə öz şücaətini göstərdi. Az müddətdə, az qulluq elədisə də dövlət müddətində demək olar ki, çox böyük iş gördü. Yasinın əmisi Natiq. Açığını desək, Yasinın elə uşaqlıq vaxtından vətənpərvər olmağı bizim hamımıza bəlli idi. Ona görə ki, elə ailədə də qabaqlar birinci Qarabağ müharibəsində əmisi şəhid olmuşdu, atası dediyi kimi. Yəni, o vaxtdan bu uşağın torpaq sevgisi, vətən sevgisi çox yüksək idi. Çox gururluyuq. Demək olar ki, kəndimizin ilk qazisidir. Allah can sağlığı versin, şəfa versin başımızın tacı dayasın.